Ukrayna hərbi birləşmələrinin son günlər aktivləşməsi bütün cəbhə boyunca hiss olunur. Ötən gecə cəbhənin Goranboy istiqamətində atəşkəs yenidən pozulub. Cəbhə kəndi olan Tapqara qoyunlu qarşı tərəfin bütün mövqelərindən axşam saat 18-dən başlayaraq atəşə tutulub. Qarşı tərəf yandırıcı güllələrdən də istifadə etməklə əsasən yaşayış evlərini hədəf alıb. Açılan güllələr evlərin dam örtüklərinə, su çənlərinə, evlərin divarlarına, həmçinin hasarlara dəyib. İnsan tələfatı qeydə alınmasa da qorxulu anlar yaşanıb. Gecə saatlar olduğundan kəndə dəyən zərəri müəyyənləşdirmək mümkün olmasa da qarşı tərəf cavab atəşi ilə susdurulub. Saat 6-7 araları radələrində qəfildən ermənilər möhkəm atmağa başladılar. Burada 3 silahdan istifadə edilir. Peşəkadan, planlardan, avtomat silahlarından dayanmadan 1 saat ərzində bunlar atdılar. 3-4 postlar atıldı. 1000-dən artıq güllə atıldı. O atılan güllələr indi bizim öz məhəlləmizə, yəni hapsa 10-15 güllə bizim elə evlərə dəyidilən, dam örtüyünə, evə, barıya, qapımıza töküldü. Yəni bu vəziyyətdə oldu. Yəni heyvanımıza, özümüzə ziyanlıq dəymədi, amma evin belinə, yəni, barıya, belə qapıya töküldü. Şalə Bayramlı, Şamxal Cəlloğlu, Səs TV, Goranboy. Bir 3-4 gün bundan qalaq. Belə atlar sağacaq. Qazın sağacına dəydi burada. Yaxşı ki, bu qazın turbasına dəymədi. Dəysəydi burada pacar olardı.